Salam kanalımızın izleyicileri. Bugün ben size yine dersimi təqdim edeceğim. Bugünkü mövzumuz bizim olacak intervallar hakkında. Gəlin baxaq görə intervallar neyə deyilir? İntervallar deməli, iki səs arasında qalan məsafəyə deyilir interval. Yəni məsələn do, re, do, mi, do, fa, do, sol, do, la, do, si, do, do. İntervallar iki cür olur. Biri olur sadə intervallar, bir də olur mürəkkəb intervallar. Sadə intervallar əgər intervallar oktava çərçivəsindədirsə, bu sadə intervallar adlanır. Amma oktava çərçivəsindən, do-dan əgər kənara çıxırsa, re, və yaxud da do, mi, belə bir intervallar olursa, bütün do-dan kənara çıxır, do, re olur. Sonra do re olur. Do və yaxud da mi olur. Do fa olur. Bu intervallar isə artıq mürəkkəb intervallar sayılır. Deməli, oktava çərçivəsində olan intervallar sadə. Oktava çərçivəsindən kənara çıxan intervallar isə mürəkkəb intervallar sayılır. Gəlin baxaq görək sadə intervallar hansılardır. Sadə intervallar prima, sekunda, tersiya, kvarta, kvinta, seksta, septima, oktavadır. Prima intervalı birinci intervaldır. Məsələn, do-dan do. Verilən səsin təkrarıdır. Məsafəsi 0 tondur. Və baxın, məsafəsi 0 tondur. Baxın, görürsünüz, do-do. Deməli, do-do. Məsafəsi 0 tondur. Verilən səsin təkrarıdır və xalis intervaldır. Xalis intervaldır. Nə böyüyü var, nə də kiçik. Onu da qeyd edim ki, intervallar böyük, kiçik intervallara bölünür. Deməli, xalis intervallardan xalis prima, bax, xalis intervaldır. Məsafəsi 0 tondur, verilən səsin təkrarıdır. Gəlin ikinci intervalımıza baxaq, sekunda intervalı. Sekunda intervalı böyük və kiçik olur. Böyük sekundanın məsafəsi olur 1 ton, məsəl üçün do, re, 1 ton. Re, mi, 1 ton. Mi, fa, yarım tondu. Fa, sol, 1 ton. Sol, la, si və si, do isə yarım tondu. Deməli, böyük sekundan məsafəsi olur 1 ton. Baxın, 1 ton. 1 ton. Kiçik sekundan məsafəsi isə olur artıq yarım ton. Mi və si, do. Do majorda, deməli, baxsaq, görərik ki, 3-cü və 7-ci pillələrdən kiçik sekunda qurulur. Qalan 1, 2, 4, 5, 6-cı pillələrdən isə qurulur böyük sekunda. Əgər bizə desələr ki, qamma çərçivəsində, əgər xalis, özür istəyirəm, böyük kiçik sekundanı qurmaq, biz o zaman qammanın pillələrini nəzərə alaraq, pillələri nəzərə alaraq, bu intervalı qurmalıq. Yox, əgər bizə desələr ki, məsələn, do majör, gəlin majör qammasında əvvəlcə pillələrdən qeyd edir. Bax, do majör götürək. Do, re, mi, fa, sol, la, si, do. Düzdür mü? Bax, bu səslər daxilində gəlin biz intervallarımızı sadalayaq. Deməli, sekund intervalını. Do, re, re, mi, birinci, ikinci pillədən. Deməli, biz qura bilərik 5 sekundanı. Üçüncü pilləyə baxsaq, görərik ki, nədir? Arada səs yoxdur. Görürsünüz, deməli, nədir bu? Yarım tondur. Deməli, nədir bu? Kiçik sekundadır. Böyük sekundanın məsafəsi 1 ton, kiçik sekundanın məsafəsi isə yarım tondur. Bax, fa sol 1 tondur, yenə də böyük sekunda sayılır. Sola yenə də böyük sekunda sayılır. La si yenə də böyük sekunda sayılır. Si do isə sayılır nə? Kiçik sekunda. Görürsünüz, boşdur. Deməli, majör qammasında böyük sekunda qurulur. 1, 2, 4, 5, 6. 3 və 7-ci pillələrdən isə qurulur nə? Kiçik sekunda. Əgər bizə səslərdən desələr ki, məsələn, do səsindən qurmaq lazım sekunda intervalı. Biz artıq uca nə? Böyük sekunda olacaq do, re, 1 ton məsafə. Görürsünüz mü? Məsafəsi 1 ton qurmalıyıq. Do, re, bimol isə olacaq nə? Kiçik sekunda. Re-dən isə böyük sekunda olacaq re, mi. Re, mi bimolisi olacaq kiçik sekunda. Bir şey də sizə qeyd edəyim ki, uşaqlar.
Bax, ne üçün biz ne üçün demədik ki, re re diyəs? Biz dimmi? Çünki re re diyəs. Görürsünüz mü? Bu re re. Görürsünüz ki, eyni səsdir. Amma biz isə mi deməliyik. Düzdür, mi isə re-dən ikinci səsdir. Biz axı demişik, sekunda intervala verilən səsdən ikinci deməkdir axı. Düzdür mü? Ona görə biz ikinci səs kimi götürməliyik buna. Başa düşürsünüz mü? Yəni, re, mi yox, mi bimol. Biz mi bimolu uca götürürük. Görürsünüz mü? Şimdi mi səsini biz əskildirik uca. Görürsünüz mü? Mi bimol edirik. Bəmləşdiririk, azaldırıq. Görürsünüz, re, mi bimol. Re, mi isə nədir? Böyük sekundadır. Bax, fa, sol. Görürsünüz, böyük sekundadır. Biz fa, sol deyə, fa, fa cez deyə bilməliyik. Biz ikinci səsin bəmləşmişik kimi baxmalıdır. Fa, sol. İkinci səsdir miydi axı? Uca biz nə? Uca sol səsi bəmləşir uca. Uca sol səsi üzərində biz bəmləşmə edirik. Sol, fa, sol bimol. Uca ikinci səsdir uca bu. Sonra sol, la bimol, la, si bimol və s. kimi biz götürə bilərik. Minor qammasında isə gəlin baxaq. La, la minoru götürək. La, si, do, re, mi, fa, sol, la. Düzdür mü uşaqlar? Harmonikanda gəlin baxaq. La, si, do, re, mi, fa, sol, cez, la. Düzdür mü? Gəlin minor qammasında baxaq. Görün, neçənci pillədən qurulur? Deməli, birincidən quruldu nə? Birincidən qurula bilirmi? Qurula bilir. Birincidən deməli qurulur. İkincidən əgər qursaq qammalarını, biz demiş nə demişdik ki? Əgər qamma daxilində deyilirsə ki, 2 sekunda və yaxud da böyük sekundanı qur, sən o, biz deməli o qammanın pillələrini nəzərə alaraq intervalımızı qurmalıyıq. Bizim belə, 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 belə qurmağa ixtiyarımız yoxdur. Çünki bu işarələr, bu pillələr lə minorun qammasına daxil deyil. Biz qammanın pilləsində, qammaya daxil olan pillələr daxilində qurmalıyıq. Bu pillələrdən kənara çıxmaq ixtiyarımız yoxdur. Bax, məsəl üçün, la, si, görürsünüz mü? Bir tondur, düzdür mü? Qurula bilər böyük sekundadır. Si, do, yarım tondur. Do, re, bir tondur. Re, mi, bir tondur. Mi, fa, yarım tondur, görürsünüz mü? Fa ilə solu götürsək, fa, sol, cez. Görürsünüz neçədir? Bu, uca bir ton, bir ton yarımdır. Bu, uca artıq ters intervalını əmələ gətirəcək. Kiçik ters yanı. Ona görə bu interval bizə lazımdır. Deməli, nədir? 6-cı pillədən nədir? Deməli, qurulmur. 6-cı pillədən minor qammasında nə böyük, nə də kiçik sekunda qurulmağa ixtiyar yoxdur. Çünki bu başqa intervaldır. Sol olsa, sol yox, sol dizdən qururaq. Minor qamması harmonikada biz götürdüyümüz üçün, harmonikada qaydadır ki, minor qamması deyərsə ki, mənim niyə natural halda götürüm? Götürərik ki, natural haldadır, əgər izləyicilərə baxsa. Sual verir, niyə belə götürək gedək də? Yox. Çünki minor qamasında mütləq harmonik hal nəzərə alınmalıdır. Harmonik halda da nə olur? 7-ci pillə izləyir. Artı fa, sol, cez ilə. Belə olmalıdır. Onu da fa, sol, cez ilə kiçik tersi interval əmələ gətirdiyi üçün bizə yaramayacaq. Sol cez ilədən də baxaq, bəli qurulur. 7-ci pillədən də quruldu nə? Kiçik sekunda. Deməli, 1, 3, 4 pillələrdən qurulur nə? Böyük sekunda, 2, 5 və 7-ci pillədən isə qurulur nə? Kiçik sekunda intervalları qurulur. Mövzu ilə bağlı hər hansı bir suallarınız olsa, bizə müraciət etməyi unutmayın. Deməli, bir də təkrar edin, deməli, 1, 3, 4-cü pillələrdən böyük sekunda, 2, 5, 7-ci pillələrdən isə 2-çik sekundalar qurulur. Diqqətə görə təşəkkür edirəm. Yeni mövzularımızda görüşərik.